Axşamınız xeyir. Dekabr ayının 21-nə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın əsasən yağmursuz olacağı gözlənilir. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Qərb küləyi bəzi şərq rayonlarında ara bir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvanda temperatur gecə 5-10 dərəcə şaxta, gündüz müsbət 4-9 dərəcə arasında dəyişəcək. Şərqi və qərbi Zəngəzurda hərarət gecə 5-10 dərəcə şaxta, gündüz 1-6 dərəcə istini göstərəcək. Göyçə mahalında gecə mənfi 4-9, gündüz 0-1 dərəcə şaxta olacaq. İrəvanda termometrlər gecə 2-6 dərəcə şaxta, gündüz müsbət 1-3 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən-Gədəbəydə temperatur gecə 3-8 dərəcə şaxta, gündüz 1-6 dərəcə isti arasında dəyişəcək. Qazax, Tovuz-Zaqıstafada havanın yağmursuz keçəcəyi ehtimal olunur. Gecə 3 dərəcə şaxtadan 2 dərəcə isti, gündüz müsbət 8-13 dərəcə olacaq. Mərkəzi Ara rayonlarında havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcə isti, gündüz müsbət 10-15 dərəcə arasında dəyişəcək. Şəki-Zaqatala bölgəsində gecə 0-1 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Dağlıq-Şirvanda termometrlər gecə 0-1 dərəcə şaxta, gündüz 7-11 dərəcə istini göstərəcək. Qubax-Xaçmaz bölgəsində gecə 1-2 dərəcə şaxta, gündüz müsbət 8-12 dərəcə olacaq. Lənkəran-Astara bölgəsində hərarət gecə 1-4, gündüz 9-13 dərəcə isti arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 4-7, gündüz müsbət 9-14 dərəcəni göstərəcək. Gəncə şəhərində havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə 0, gündüz 12 dərəcə isti olacaq. Hava haqqında məlumatda xəbər tutduz və sonda qeymimə görə Gəncə Mall'ın 2-ci mərtəbəsində yerləşən Lady Şarı mağazasına təşəkkürümü bildirirəm. Sağ olun, salamat qalın.